Azərbaycanın Pakistandakı səfirliyi ölkəmizin müstəqilliyinin bərpasının 30-cu il dönümü münasibətilə rəsmi qəbul təşkil edib. Pakistan parlamentinin deputatları, nüfuzlu ictimai siyasi xadimlər, diplomatlar, Pakistan ordusunun yüksək rütbəli zabitləri, jurnalistlərin iştirak etdikləri tədbirdə Azərbaycanın və Pakistanın dövlət himnləri səslənib. Azərbaycanın Pakistandakı səfiri Xəzər Fərhadov ölkəmizin 1991-ci ildə müstəqilliyini bərpa etdikdən sonra üzləşdiyi çətinliklər, xalqın tələbi ilə hakimiyyətə qayıdan görkəmli dövlət xadimi Heydər Əliyevin xaos və anarxiyanı, iqtisadi və siyasi çətinlikləri aradan qaldırması barədə məlumat verib. Qeyd olunub ki, Heydər Əliyevin uzaq görən siyasətinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi nəticəsində Azərbaycan bütün sahələrdə dünyanın sürətli inkişaf edən ölkələrindən birinə çevrilib. Səfir 44 günlük vətən müharibəsində ordumuzun 30 ilə yaxın erməni işğalında olan Azərbaycan torpaqlarını azad etməsindən, Qarabağda və Şərqi Zəngəzurda aparılan genişmiqyaslı bərpa və quruculuq işlərindən söz açıb, Pakistanın ölkəmizə göstərdiyi siyasi və mənəvi dəstəyə vurğulayıb. Pakistan Milli Assambleyasının sədri Əsəd Qeysər Azərbaycan hökumətini və xalqını müstəqilliyinin bərpası günü münasibətlə təbrik edib. 44 günlük vətən müharibəsindən söz açan Assambleyanın sədri Azərbaycanın qələbəsinin çox böyük uğur olduğunu deyib. Azərbaycan torpaqlarının erməni işğalından azad edilməsinin Pakistanda da coşku ilə qeyd edildiyini diqqətə çatdıran Əsəd Qeysər Azərbaycan xalqını və silahlı qüvvələrini bu qələbə münasibətlə bir daha təbrik edib. Pakistan Milli Assambleyasının sədri iki ölkə arasındakı dostluq münasibətlərinin bütün sahələr üzrə daha da dərinləşməsinin vacibliyini vurğulayıb. Tədbirdə Azərbaycanın tarixi, mədəniyyəti, iqtisadiyyatı və turizm potensialını əks etdirən müxtəlif videoçaqlar nümayiş etdirilib.